Reala baxırsınız, biz Ağdam'dan xəbər veririk. Arxada gördüyünüz plakatda hələ ki o binaların maketi var, şəkli var. Lakin 2024-cü ildə burada həmin binaların özünü görəcəksiniz. O binalarda isə Ağdam sakinləri yaşayacaq. Ağdamlılar bu işğal dönəmində demək olar ki, ölkənin müxtəlif yerlərində məskunlaşdılar. Lakin bura onların ən çox ürəklərindən olan bir yer olacaq. Həm öz doğma yurtlarında yaşayacaqlar, həm də bura demək olar ki, ən müasir infrastrukturla təchiz ediləcək. Yanımda müsahibim var, elə Ağdamlı ziyalı Boran Əzizdir. Boran müəllim, xoş gördük sizi. Qısa müddət ərzində bu fondakı gözəllik həqiqətən də aşkar bir şəkildə bərqərar olacaq, burada mövcud olacaq. Bu Ağdamlılar, bu işğal dönəmində müxtəlif diyarlarda yaşayan Ağdamlıların bura inteqrasiyası, ümumiyyətlə olan yaşayış tərzində necə təsir eləyəcək bu? Əslində, hər bir Azərbaycanlı kimi, hər bir Ağdamlı da bu günü səbirsizliklə gözləyirdi. Və inanın ki, bərpa və qayıdış üçün bu yeni bir mərhələdir. İndi plakatın arxa tərəfində görülən yer isə bizim üçün həm də ona görə əziz idi ki, Ağdamın dəmir yolu stansiyası orada yerləşirdi və biz Bakıya adətən qatarla gedəndə, gələndə orada olurduq. Eyni zamanda bəzən tez gələndə və yaxud da səhər-səhər tez gələndə vaxtından əvvəl hələ maşın gəlməyəndə də adətən o qədər qələbəli olurdu ki, Ağdam dəmir yolu və çox adam da burada bir-birinə görüşürdü axşamlar xüsusilə. Eyni zamanda bu tərəfə gedən, dəmir yolu tərəfə gedən hissədə həyət evləri vardı və ona çatan yaxınlıqda isə 3 mərtəbə, 4 mərtəbə bina vardı və bir sözlə bura əslində demək olar ki, elə yeni Ağdamın bir növ qovuşuğu idi. Çünki dəmir yolu sonradan çəkilmişdi. Bizim ön tərəfimizdəki ərazidə Ağdam girəcəkdi və əsas etibarilə həyət evlərindən ibarət idi. Bura daxil olanda insan elə bil ki, artıq evinin içində idi. Düzdür, Ağdama girəndə plakat yazılmışdı, amma bu Ağdamın girəcəyi olduğuna görə nəhayət elə bil ki, bir dərinlə nəfəs alırdın və açığın deyim ki, biz Yevlaqda, Bərdədə, üçüncü isə Ağdam girəcəyində bir buranın özünə məxsus bir havası özümüzü hiss eləyirdik. Bu baxımdan da bu ərazidə belə bir komplek Əksin tikilməsi çox sevindirici haldır. Artıq adamlar əvvəlki kənd tipindən fərqli olaraq şəhər-kənd tipli bir yaşayış seçməli olacaqlar. Ona görə də bu həm də müasirliklə bağlı olan bir məsələdir. Təbii ki, hər bir Ağdamlı, hər bir Azərbaycanlı istərdi ki, bu evi sökülməmişdən əvvəl gəlib buraları görsün və s. Amma təbii ki, indi özümüz də şahid olduq ki, həqiqətən çox böyük çətinlik törədir, mümkün deyil. Bu baxımdan da biz bu planın tezliklə reallaşacağına böyük ümid bəsləyirik. Təşəkkür edirik sizə və bütün Ağdamlılar. Biz kimi hələ ki fondakı kimi şəkildir, ancaq qısa müddət ərzində elə realını görəcəksiniz və yaşayacaqsınız burada. Bütün Ağdamları, həmçinin Azərbaycanlılar təbrik edirik bu münasibətlə. Bizim isə Ağdamdan xəbərlərimiz davam edəcək.